Salam, biyoloji dersine hoş geldiniz. Bugünkü dersimizde dayak hareket sistemimiz hakkında danışacağız. Esasen skelet ve onun birleşmelerinden. İlk önce demeli dayak hareket aparatımızın ehemmiyeti nedir onlara baxaq. Biz bilirik ki skelet, onun birleşmeleri ve əzələlər birlikte dayak hareket aparatını təşkil edir. Dayak hareket aparatının ehemmiyeti organizmin dayağını təşkil edir, harekete xidmət edir, daxili organları koruyur, bilir ki, boşluklar əmələ gəlir ki, bu boşluklarda organlar korunur. Organizmdə kalsium fosfor tənziminde iştirak edir, qan yaranmada iştirak edir. Skelet əzələləri bunları da bilməliyik. Skelet əzələləri sümüklərə vətərlər vasitəsilə bağlanır. Oynaqlarda sümüklər bir-birləriyle bağlar vasitəsilə bağlanır. Sümüklərin inkişafı üçün bol miqdarda kalsium və fosfor lazımdırsa, əzələ inkişafı üçün isə zülallar tələb olunur. Sümük və əzələnin normal fəaliyyət göstərməsi üçün hansı amillər lazımdır? Qalxana bənzər vəzin ifraz etdiyi kalsitonin hormonu kalsiumun qandan sümüklərə keçməsini təmin edir. Eyni zamanda D vitamini sümüklərdə kalsium və fosfor toplanmasında rol oynayır ki, bu çatmazsa, yəni D vitamini çatmazsa, osteomoliasi, yəni sümük sərtliyinin itirilməsi xəstəliyi meydana gəlir. Uşaqlarda bu raxit xəstəliyi adlanır. A vitamini də sümüklərin inkişafı üçün böyük rol var. Bilir ki, böyümədə böyük rol var. A vitamininin eyni zamanda boyun artmasında hipofiz vəzinin somatotropin hormonunun böyük rolu var. Və eyni zamanda kalsium fosfor tənzimində qalxana bənzər ətraf vəzilərin hormonlarının da böyük rolu var. Sümük toxumamız birləşdirici toxumanın bir növüdür. Sümük toxuması sümük hüceyrələri və hüceyrə arası maddədən təşkil olunmuşdur. Sümük hüceyrələri çıxıntılı hüceyrələrdir. Bunlar toxumada 3-də 1 hissəni əmələ gətirirsə, yerdə qalan 3-də 2 hissə hüceyrə arası maddənin payına düşür. Məsələn, bizə sümük toxumanın kütləsini, deyək ki, hər hansı bir sümüyün kütləsini verdi, 12 kiloqram. Deyər ki, orada sümük hüceyrələrinin kütləsi nə qədərdir? 12-nin 3-də 1-ini taparıq. Bu olacaq 4 kiloqram bizim sümük hüceyrələrinin kütləsi. Yerdə qalan 12-nin 3-də 2-si, yəni 6, daha doğrusu 8 kiloqram isə hüceyrə arası maddənin payına düşəcəkdir. Sümüklərimizin uzunluğuna böyüməsi qığırdaq hesabına, qığırdaq toxuma hesabına baş verirsə, qalınlaşması, yəni eninə böyümə sümük üstlüyü hesabına baş verir. Məsələn, hər hansı bir uzunluğa, daha doğrusu uzun borulu sümüyün en kəsiyinə baxsaq, burada biz baxırıq ki, sümüyün uç hissələri, deməli, burada süngəri sümük toxumasına biz rast gəlirik, burada qığırdağa rast gəlirik ki, bu qığırdaq hesabına sümük uzununa böyüyür. Eyni zamanda burada biz qırmızı sümük iliyini görürük. Qırmızı sümük iliyi bütün sümüklərdə istəyir uzun borulu olsun, istəyir qısa, yastı, bütün sümüklərimizdə rast gəlinir. Burada biz eyni zamanda ilik kanalı görürük ki, burada sarı sümük iliyi var. Sarı sümük iliyinə isə biz yalnız uzun borulu sümüklərdə rast gəlirik. Sümük üstülüyü sümüğün üzərini örtür və sümük üstülüyü qan damarlarıyla təchiz olunmuşdur. Burada sinirlər vardır ki, sümüğün sinirləndirilməsi qanla təchiz olunmasını təmin edir. Eyni zamanda əgər sümüklərdə qırıqlar olarsa, yəni qırılma baş verərsə, onun regenerasiyası sümük üstülüyü hüceyrələrinin hesabına baş verir. Onu da deyim ki, sümüklərimizin tərkibində üzvə mineral maddələr var ki, üzvü maddələr sümüyə elastiklik verir, mineral maddələr isə sümüyə sərtlik verir. Bunlar yaşdan asılı olaraq da dəyişir. Bilir ki, insan yaşlandıqca üzvü maddənin miqdarı azalır, mineral maddələrin miqdarı çoxalır və sümüklərimiz daha tez qırılan hala gəlmiş olur yaşlandıqca. Sümüklərin növləri, deməli sümüklər uzun borulu sümüklər, bunlara iki cür sümük iliyi olan sümüklər də deyilir. Çünki baxdıq ki, bu sümüyün tərkibində həm qırmızı, həm sarı sümük iliyi var. Bunlara hansı sümüklər aiddir? But sümüklərimiz, vazu sümüklərimiz, sait sümüklərimiz və baldır. Saidə bilirik mil və dirsək, baldıra qamış və incik sümükləri aiddir. Yastı sümüklərimizə çanaq sümüyü, sümüklər, daha doğrusu döş sümüyü, qabırğalar, kürək sümüyü və kəllə qapaq hissəni, yəni qutu hissəni əmələ gətirən sümüklər. Qısa sümüklərimizə bilək, əl, ayaq, daraq, arxa sümükləri, əl, ayaq, daraq sümükləri və barmaq falankaları, əl, ayaq,
Her ikisində barmaq falankaları, qarışıq sümüklərimizə fəqərələr, körpücük sümükləri və kəllənin üst şöbəsinin sümükləri aiddir. Skeletimizə keçsək, insanın skeleti 3 hissəyə bölünür. Kəllənin skeleti, gövdənin skeleti və ətrafların skeleti. Kəllənin, yəni başın skeleti özü də 2 hissəyə bölünür. Kəllə qutu hissə və üst şöbə. Bunlara baxacaq tək-tək. Gövdə skeletinə onurğa sütunu, qabırğalar və döş sümüyü aiddir. Ətrafların skeletinə ətraflar yuxarı və aşağı ətraflar olaraq bölünür. Bilirik, yuxarı ətraflar yenə qurşaq və sərbəst hissəyə, qurşaq hissəyə bir cüt kürək və bir cüt körpücük sümüyü aiddir. Buna çiyin qurşağı da deyilir. Sərbəst hissəyə bazı su aid, mildirsək əl pəncəsi aiddir. Aşağı ətrafın qurşağına bir cüt çanaq sümükləri, sərbəst hissəsinə bud, baldır, baldır yenə incik və qamış sümüklərinə bölündü və ayaq pəncəsi aiddir. Bu bizim skeletimiz, deməli, bayaqda baxdığımız başın skeleti, gövdə hissə deyərkən biz nə eləyəcəyik? Buradan çanaq sümüklərini çıxdıq, o baxdıq ki, aşağı ətrafın qurşağına aiddir. Bu isə bizim gövdənin skeletidir. Körpücük sümüklər də təbii ki, buradan çıxacaq, sadəcə körpücüklər gövdəyə birləşmiş olurlar. Belə yuxarı ətrafları bilirik, bu da aşağı ətraflarımız. İndi tək-tək olaraq baxacaq. İlk öncə sümüklərimizin birləşmələrinə baxaq. Sümüklər hansı növ birləşmələr əmələ gətirir? Deməli, sümüklər bir-birilərlə ya hərəkətli şəkildə birləşir ki, bu zaman oynaqlar əmələ gəlir. Deməli, oynaq necə əmələ gəldi? Bir sümüyün oynaq çuxuruna, digər sümüyün oynaq başı yerləşmiş olur. Bu oynaq, daha doğrusu bu çuxurda nə olur? Oynaq mayesi, o da sümüklərin bir-birinə sürtünməsinin qarşısını alır. Sümüklər bir-birləri ilə bağlar vasitəsilə bağlanır ki, bəzən burxulmalar olanda bu bağlar dartına bilir və kapilyar damarlar partlayaraq orada qansızmalar baş verə bilər, ağrılar ola bilir. Sonra, deməli, hərəkətli birləşmələrə hansı sümük birləşmələri aiddir? Budla baldırın, ondan sonra budla çanağın, eyni zamanda bazu saidin, bazuyla kürək sümüyünün, alt çənə ilə gicgah sümüyünün və birinci boyun fəqərəsi ilə ənsə sümüyünün, bunlar hərəkətli birləşmələrdir. Yarım hərəkətliyə onurğanın, boyun, boyunda dedik birinci hərəkətli birləşmə əmələ gətirdi. Yerdə qalanlar yarım hərəkətlidir. Boyun, döş, bel şöbələri, bunlar yarım hərəkətli birləşmə əmələ gətirir. Hərəkətsiz birləşməyə onurğanın, boyun, döş, bel dedik yarım hərəkətlidirsə, oma və düzdüm şöbələri isə hərəkətsiz birləşmə əmələ gətirir. Kəllə qutu sümükləri və üst şöbənin alt çənədən başqa sümükləri hərəkətsiz birləşmə əmələ gətirir. Kəllənin dedik, burada alt çənə yoxdur, elə bunlar hamısı hərəkətsiz birləşmə əmələ gətirir. Məsələn, əvvəlki test topluda belə bir suallar var idi. İnsanın kəlləsində, indi iki test topluda da var. Məsələn, neçə sümük hərəkətli birləşmədə iştirak edir? Neçə sümük hərəkətli birləşmədə iştirak eləyəcək? Məsələn, ənsə sümüyümüz birinci boyun fəqərəsi ilə hərəkətli birləşmədə iştirak elədi. İki dənə gicgah sümüyümüz alt çənə ilə hərəkətli birləşmədə iştirak elədi. Deməli, kəllə qapağının ən az 3 sümüyü oynaq əmələ gəlmədə iştirak etdi. Alt çənəndə ümumi kəlləni deyəndə alt çənəndə götürsək 4 sümük olur, amma sadəcə qapaq sümükləri deyərsə 3 sümük olacaqdır. Başın skeletinə gəldik. Deməli, başın skeleti dedik, kəllə qutu hissə bura aiddir. Ənsə sümüyü bir ədəddir, tək sümükdür, təpə sümüyü cüt sümükdür, 2 ədəddir. Ondan sonra bizim gicgahlarımız cüt sümüklərdir, 2 ədəddir. Alın sümüyümüz isə burada da görünür. Alın sümüyümüz tək sümükdür və alın da bir ədəddir. Kəllə qapaq sümüklərimiz 6 ədəddir. Hamısına baş hərfi yazdım. Yoxsa tək cüt yazdım. Nəysə, silin bunları. Ondan sonra üst şöbəmizə aiddir. Deməli, alt çənə sümüyümüz dedi ki, alt çənə hərəkətli birləşir. İki dənə üst çənə sümüyümüz, burun sümükləri, almacıq sümükləri, damaq sümükləri. Bu şəkildə üst şöbənin sümükləri
Bizim 3 tane çene sümüğümüz var. Bir alt çene, iki üst çene sümüğümüz. Yani diş köklerinin yerleştiği sümük sayı 3'tür. Böyle bu başın skeletiydi. Çok kalmayak burada. Geçtik onurga sütununa. Onurga sütunumuz 5 şöbelidir. Boyun, döş, ondan sonra bel, oma ve büzdüm. Ve büzdüm şöbe. Bunlarda fəqərə sayına baxsaq, boyunda bütün məməllərdə olduğu kimi 7 fəqərə var, döşdə 12 fəqərə var, beldə 5 fəqərə var, omada yenə 5 fəqərə var, büzdümdə isə 4 və yaxud 5 fəqərə var. Bu, məsələ şərtindən asılı olaraq dəyişir. Ya minimum deyərkən 4 ilə götürəcəyik, maksimum deyərkən 5 ilə götürəcəyik. Burada bayaq da baxdıq ki, boyun, döş, bel yarım hərəkətli bir-birlərlə, omayla büzdüm hərəkətsiz birləşmiş olur. Ondan sonra onurğada əyriliklərə baxsaq, hansı əyriliklər var, bunları silim. Onurğada boyun önə doğru əyilibdir, bel önə doğru əyilib, döş arxaya, çölə doğru və oma arxaya doğru əyilibdir. Bunlara biz bilirik, önə doğru əyilmələr lordoz. Arxaya əyilmələr kifoz adlanır. Məsələn, belə bu cür sual olabilir. Əvvəlki test topluluğunda vardı. Məsələn, lordozu əmələ gətirən sümük sayı. Lordozu hansı sümüklər? Deməli, önə doğru əyilənlər. Bunlar deməli, boyunla bel. Boyunda 7 fəqərə, beldə 5 ümumi oldu. 12 dənə fəqərə lordozu əmələ gətirdi. Yaxşı, onurğada sümüklər neçə sümüklə birləşir bir-birləriyle və yaxud ümumilikdə? Deməli, onurğada bir sümüklə birləşmə əmələ gətirən sonuncu büzdüm fəqərəsi. Çünki o, özündən sonra sümüklə birləşmir, yalnız özündən üstdə bir sümüklə birləşmiş oldu. İki sümüklə birləşmə əmələ gətirən sümüklər boyun fəqərələri. Çünki, məsələn, bir boyun fəqərəsini götürürsək, üstdən başqa boyun fəqərəsi, altdan başqa boyun fəqərəsi oldu iki sümüklə birləşmə. Bu cür birləşməyə bel fəqərələrində bir de sonuncudan üstdə yerləşən büzdüm fəqərələrində rast gəlirik. Sonra dört sümüklə birləşmə əmələ gətirir bizim, elə bunu silməyim, bizim döş fəqərələrimiz və oma fəqərələrimiz. Burada baxırsınız, oma fəqərələr bir-birləri ilə birləşərək mürəkkəb oma sümüyünü əmələ gətiriblər. Deməli, deyək ki, bura indi döş fəqərələri olsun. Bura yanlardan hər fəqərəyə deməli, bir cüt qabırğada birləşəndə nə olacaq? Məsələn, bir ortadakı sümüyü götürəndə 4 sümüklə üst, alt və yanlardan 2 dənə qabırğa 4 sümüklə birləşdi. Oma da belədir. Oma da yanlardan çanaq sümükləri ilə birləşmiş oldu. Bunlar da deyək ki, çanaq sümüklərimiz. Ona görə bizim oma və döş fəqərələrimiz hərəsi 4 sümüklə birləşmiş oldu. Yaxşı, bizdən soruşsa ki, bizim onurğa sütunumuz ümumilikdə neçə sümüklə birləşir? Bu zaman biz onurğanın kənardan birləşən sümüklərini götürəcəyik. Bunlar hansı sümüklərdir? Yuxarıdan boyun fəqərə birləşdiyi sümük ənsə, deməli bir ənsə. Plus döş fəqərələrimiz birləşir 24 dənə qabırğayla və bilirik ki, çanaqlarımız, daha doğrusu oma birləşir 2 dənə çanaq sümüyü ilə. Cəmi neçə sümük oldu? 27 dənə sümük. Deməli, onurğa sütunumuz 27 sümüklə birləşmə əmələ gətirdi. Onurğa sütunun bütün fəqərələri tək sümüktür. Yəni, bizim onurğamızda cüt sümük yoxdur. Hamısı təkdir. Çünki hamısı tək-tək, yəni bir-birinin eynisi deyil heç bir fəqərə. Sonra geldik döş kafesine. Döş kafesine emele getirir bilirik ki, onurganın döş fəqərələri, qabırğalar ve döş sümüğü. Qabırğalarımız 3 grupa bölünür. Həqiqi qabırğalar 7 cüt. Bunlar bilavasitə, məsələn, 7-ci cüt qurtarır burada. Bunlar bilavasitə qığırdaq vasitəsilə döş sümüyünə birləşirlər. Bunlar adlanır həqiqi qabırğalar. Sonra 3 cüt 6 dənə qabırğa var ki, bunlar gəlib 7-ci qabırğanın qığırdağı vasitəsilə döş sümüyünə birləşir. Bunlar adlanır yalançı qabırğalar. Və 4 dənə sərbəst qabırğamız var ki, 11-12-ci cüt qabırğalar. Bunlar arxadan onurğaya birləşir, amma gəlib öndən döş sümüyünə birləşməzlər. Belə bizə desək ki, bəs döş qəfəsimiz neçə sümüklə birləşir? Döş qəfəsi biz döş qəfəsinin kənar sümük, yəni döş qəfəsinə aid olmayan sümüklərlə birləşməni götürəcəyik. Bunlar hansılardır? Biz bilirik ki, döş sümüyünə 2 ədəd körpücük sümükləri birləşir. Bunlar
körpücüklerimiz olsun. Sonra qabırğalar kənar heç bir sümüklə birləşmə əmələ gətirmir. İndi onurğaya baxsaq, onurğanın döş şöbəsi bilir ki, aşağıdan bellə, üstdən də boyunla birləşir. Deməli, bizim döş qəfəsimiz neçə sümüklə birləşmə əmələ gətirdi? 4 sümüklə. 2 körpücük, sonuncu boyun və birinci bel fəqərəsi. Belə döş qəfəsinə aid bu qədər. Aha, burada nə yazmışam? Gövdə, biz bildik ki, onurğa sütunu, qabırğalar və döş sümüyündən təşkil olunub. Məsələn, bizdə gövdədə, bizə desələr gövdədə tək sümük sayı nə qədər, cüt sümük sayı gövdədə. Bilirik ki, onurğa sütunu hamısı tək sümüklərdir, qabırğalar cüt sümüklərdir, döş sümüyü onsuz da bir dənədir, bu da elə tək sümüktür. Gövdə neçə sümüklə birləşmə əmələ gətirə bilər? Deyə soruşularsa gövdə bunun üçün biz qayıtmalıyıq bu şəkildə. Gövdəmiz neçə sümüklə birləşir? Gövdə deməli boyun biz bilirik ki birləşdi. Birinci boyun fəqərəsi kəllənin sümüyü ilə ənsə ilə. Deməli bir ənsə sümüyü oldu. Ondan sonra gövdəyə aid olmayan biz burada körpücük sümükləri görürük. Gəlib döş sümüyünə birləşiblər. İki dənə körpücük sümüyü oldu. Üstünə gəlir 2 dənə çanaq sümüyü gəlib omaya birləşibdi. Oldu 2 dənə də çanaq sümüyü. Deməli, ümumilikdə bizim gövdəmiz neçə sümüklə birləşmə əmələ gətirdi? 5 dənə sümüklə. Yaxşı, bəs bizə desə ki, gövdədə sadəcə bir sümüklə birləşmə əmələ gətirən sümük sayı neçədir? Gövdədə bir sümüklə sonuncu büzdüm, buna bayaq baxmışdıq. Bir də buradakı 11-12-ci cüt qabırğalar dedi ki, sadəcə onurğaya birləşir. Deməli, gövdədə sadəcə bir sümük birləşməsi əmələ gətirən sümük sayı 5 oldu. 4 qabırğa, bir dənə də büzdüm sümüyü. Belə, inşallah sizi çox yormuram. Keçdik biz çiyin qurşağımıza, buna bayaq baxdıq. Bir cüt kürək və bir cüt körpücük sümüklərə aiddir. Kürək sümüklərimiz sadəcə birləşir körpücüyə və bir də kürəyə birləşir bazı sümüyü. Bu oynaq əmələ gətirir kürək sümüyü ilə. Kürək arxadan onurğaya və yaxud qabırğalara, məsələn burada qabırğalar görünür, birləşmir. Kürək sümüyümüz əzəllərə arxa bizim kürək nahiyədə sadəcə əzəllərlə birləşmiş olur. Sonra, məsələn, bizə desələr ki, çiyin qurşağımız neçə sümüklə birləşir? Çiyin qurşağımız 2 dənə bazı sümükləri və körpücüklərin birləşdiyi bir dənə də döş sümüyü. Deməli, çiyin qurşağımız neçə sümüklə birləşmə əmələ gətirdi? 3 dənə sümüklə. Bəs, məsələn, bir körpücük sümüyümüz neçə sümüklə birləşdi? Önündən döş sümüyü, arxadan kürək sümüyü. Deməli, 2 sümüklə birləşdi və yaxud bir kürəyimiz bir uzun borulu sümüklə, bir dənə də qarışıq sümüklə birləşmə əmələ gətirdi. Məsələn, bəzən bu cür düşə bilir, kürək sümüyümüz neçə borulu sümüklə birləşdi? Bir dənə. Sadəcə bəzən onu da soruşa bilər. Çanaq sümüyümüzə gəldik, çanaq qurşağımıza daha doğrusu. Bu bilir ki, aşağı ətrafın qurşaq hissənin sümükləridir. Bir cütdür bunların sayı. Çanaq qurşağımız, birinci bir çanağımıza baxaq. Bir çanaq sümüyümüz neçə sümüklə birləşir? Oma sümüyü və bud sümüyü, digər çanaq sümüyü. Deməli, bir çanaq sümüyümüz, yəni bu sümük birləşdi. Oma, bud və digər çanaq. Ümumilik, deməli, 3 dənə sümüklə birləşmiş oldu. Bəs bizə deyilsə, çanaq qurşağımız ümumilikdə neçə sümüklə birləşdi? Bu zaman biz götürəcəyik, yəni bura, buranı bizdən soruşarsa, bu zaman biz götürəcəyik oma və 2 dənə də bud sümüyü. Deməli, 3 sümüklə birləşmə əmələ gətirdi. Belə, bu bizim qurşaq hissənin sümükləri. Sərbəst hissəmizə baxıq. İlk öncə ön ətraf, daha doğrusu yuxarı ətrafa baxsaq, biz bilirik ki, burada bazı sümüyü var ki, bazı sümüyü bir ədəddir. İki qolu birlikdə iki ədəd olacaqdır. Ondan sonra say sümüklərimiz mil və dirsəkdən təşkil olunub. Bir qolda 2-dir, iki qolda 4 ədəd olmuş olur. Ondan sonra bilək sümüklərimiz, əl daraq arxa sümükləri bir əldə 8-dir, ikisi birlikdə 16 olmuş olur. Üstünə gəlirik biz, əl darağı sümüklərimiz, əl darağı sümüklərimiz bir əldə 5-dir, 2 əl birlikdə 10 olmuş oldu. Barmaq falankaları bir əldə 14-dür, ikisi birlikdə 28
olmuş oldu. Deməli, bizim yuxarı ətrafın sərbəst hissənin sümüklərinin cəmi neçə olacaq? 60. Bunun üstünə də biz 4 dənə qurşaq sümüyünü gəlsə 2 kürək 2 körpücük olacaq 64. Deməli, ümumilikdə bizim yuxarı ətrafın sümük sayı 64-dür. İndi aşağı ətrafa baxaq. Bud sümüklərindən başlayaq. Deməli, 2 bud sümüyü üstünə gəlirik biz. Baldır sümükləri yenə 4, qamışla inciklər var hərəsində. Üstünə gəlirik. Ayaq, daraq, arxa sümükləri 7-dir. Əldə bunlar 8 idi. İkisi birlikdə 16 oldu. Ayaqda 7-dir. İkisi birlikdə 14 olacaqdır. Üstünə gəlirik. Burada diz qapaqları var. Onları unutdum. 2 diz qapağı. Üstünə gəlirik. Deməli 5 dənə daraq sümüyü, ayaq daraq sümüyü. Bunların sayı 5-dir. 2 ayaq birlikdə 10 oldu. Və plus barmaq falankaları 14-dür. İkisi birlikdə 28. Buradan yenə 60 alınır. Üstünə də biz çanaq qurşağını gələndə aşağı tərəfin qurşaq. Biz bilirik ki, 2 dənə çanaq sümüyümüz var. Oldu 62 dənə sümük. Bu da aşağı ətrafımızın sümük sayı. Belə sümük zədələmələrinə baxsaq, biz bilirik ki, burxulmalar ola bilər ki, burxulma haqqdəsində bayaq dedim. Sınıqlara baxsaq, sınıqlar bilirik ki, açıq və qapalı ola bilir. Açıq sınıqlar zamanı qanaxma baş verə bilər ki, biz buna ilk yardım zamanı ilk öncə qanaxmanı dayandırmalıyıq. Amma sümüyü biz qaytarıb yerinə qoya bilmərik. Qapalı sınıqlarda isə əgər ətraf sınığı varsa biz şina qoymalıyıq. Şina da bəlkə əşyadan, taxtadan və yaxud kardondan ola bilər. Əgər şina yoxdursa sağlam qolu gövdəyə və yaxud qırıq ayağı sağlam ayağa bağlamalıyıq. Əgər onurğası sınıbsa, şübhələniriksə biz onu üzü aşağı, yəni üzü üstə, üzü aşağı, yəni nəsə üzü yerə doğru uzatmalıyıq. Sonra kəlləsi sınıbsa, deməli, kürəyi üstə, yəni üzü yuxarı baxacaq şəkildə uzatmalıyıq. Tərif etmək olmaz bu hallarda. Və əgər qabırğa sınığı varsa, nəfəs vermə vəziyyətində möhkəm sarımaq lazımdır. Belə, bugünlük bu qədər olsun. Sağ olun.